Böyük bir mağaraya oxşuyur. Amma bu bir qala ağacının gövdəsidir. Deməli bu çürümüşdü tamamilə. Görürsüz? Çürümüşdü. Qar yağan günü 10 gün əvvəl aşıb yıxılıb bu ağacdan yaşlı bir qavaq ağacıdır. Qoca qavaq. Ədalət Şükürov qoca çınar oxuyur. Bu da qoca qavaqdır. Haradasa mən 30 ildir elə bu burada əkib becərik. Bu da yerimizin kənarındaydı. Pay torpaqlarında belə deyik. Bu kölgəsi vardı qəşəng. Yəni bunu kəsib eləməmişdik. Heç nə qalırdı. Manislik törətmirdi yerin kənarında, amma indi aşıb, yıxılıb bu ağacda içi sonradan yandırıb bu ağacda, deməli gör neçə mən həndi yendirəm, bir 30 ildir bura ki becərik, 96'dan belə deyik 30 il olur, 20 neçə ildir, 25 il, 25-26 il bu qalağı elə mən bu boyda görmüşəm, içi də bu cür çürük olmayıb. İçi olmayıb, amma yalnız belə deyək, mantar hissəsi, oduncağı yoxdur, yalnız qabığın mantar hissəsi onu ayaqda saxlayırdı. Yəni, gör necə, təsəvvürləyin ki bunun heç ən uc budaqlarının belə görsünüz, içi yoxdur, çürüyüb, məhv olub, yıxılıb burada. Yıxılanda fındıq ağacında zədəliyib. Heç nə qalan ağacı indiki halda bu halını heç nə yaramır. Yəni nə odun kimi yandırmağa yarıyır. Ancaq bunu elə burada sahədə yandırıb külləmək lazımdır. Qalaq da elə çətin yanan bir şeydir ki nəlkə 5-6 il bu izləyə burada qalacaq. Bak, bu çürük hissəsində qalağın bu çürüyü de yekə ağ qurtlar olur. Sənədli filmlərdə, xaricdə olan sənədli filmlərdə həmin o çətlini şəraitində qalan insanlar həmin qurtları çıxarıb yiyirlər. Yumuşa ağ qurtlar. Burada soyuqdur, bəlkə indi yox deyə qoparsan. Gedirəm bunun altında olardır. Sərt. Çürüyü olsa da sərt. Ay, çağırsın da görək başımıza nə gəlir. Ayağım oldu. Elə bildim boşluğudur, sən demək qabığıdır. Qoca qabağı da tarixin yaddaşına həkkiləyək. YouTube kanalımızda ağzın belə bir ölüsü məhv olmuş halda qalsın. Bunun sağ vaxtları da var, çəkilişlər YouTube kanalımda. Əlvida qoca qabağ. Neçə yaş olar bu qabağın? 30 ildə elə, 25 ildə burada ki, elə bu buydu idi də bu. Bir o qədər də o özü. 70 yaşdad bəlkə. Bəlkə də. 99-dan yerlər paylanıb, bu vaxtdan biz görmüşük. 99-da? Tez paylanıb. 99. 25 ildə biz bu gəlib gidən burada malqara otaranda görmüş. İndi də belə. Ən azı 60-70 bəlkə də daha çox yaşı olur. Çürüyüb ancaq qabıq mantar hissəsi qalıb. Oduncaq yoxdur. İndi bunu buradan çıxarmaq üçün bu ağacı özü istoriyadır. Ancaq yandırıb məhvilmək bu. Yanmağı da bu yanan material deyil. Qabaq quru yanacaq el arasında it əti deyirlər buna. Qabaq ağacını yandırmaq üçün yaramır. Qabaq ağacından
Cavan qava ağaclarından bəzən dələduzlar ox meşələrdən kəsib aparıb yeşik filan edirlər. O da icazə yoxdur. Bunu ancaq balaca hissələrə bölüb bir iki yarayan hissələrin, odunca olan hissələri, çürüyün olmayan hissələri bəlkə işə yarayar yandırmaq üçün. Qalan hamısı elə burada yerində yandırıb külə çevirməkdən başqa variant yoxdur. Bu qədər. Amma uşaqlar üçün yaxşı əyləncə olardı bu kəndin kənarında. Ancaq kənd uşaqları gəlib belə yerlərdə həmişə oynayırdı. Sənin sepin orada qaldı? Sıxdı da. İlişdi. O qədər. Hə, buraları kəsəcəm belə. İstəsən bura gəlsə. Bu daşı.